Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan şəxslərə qarşı silsilə əməliyyat tədbirləri həyata keçirilib. Baş idarə əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında keçirdikləri tədbir zamanı narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən Səbai rayon sakini Ruslan Axundov saxlanılıb. Şəxsi axtarış aparılan zaman onun üzərindən 4 qram, yaşadığı evdən isə 7 kilogram 60 qram heroin və 3 kilogram 260 qram metamfetamin aşkar olunaraq götürülüb. Baş idarə əməkdaşları tərəfindən Nərmanov rayonu ərazisində keçirilən növbəti tədbir zamanı isə paytaxt sakini Emil Cəlilov saxlanılıb. Onun üzərindən 5 qramdan artıq psixotrop maddə olan metamfetamin, idarə etdiyi avtomobildən isə 584 qram heroin, 23 qram tiryək, 147 qram metamfetamin və 1 ədəd elektron tərəzi aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Emil Cəlilovun yaşadığı evdən əlavə 665 qram heroin və 288 qram metamfetamin aşkarlanıb. O ifadəsində narkotik vasitələri satmaq niyyəti ilə tanışı Toğrul Talışıldan aldığını bildirib. Narkotik vasitələri harasa bu şəkilini çəkib göndərdim Toğrul. Bunları da hamısını bizə doğru məni İran vətəndaşı Sadiq adlı bir vətəndaşla tanış eləmişdi WhatsApp barəsində. Yəni onlar deyirdilər ki, Toğruldu məni göndərirdi və bunun əsnasında Toğrul mənə qulu. Baş idarə əməkdaşları tərəfindən həmin şəxs də tutulub. Onun idarə etdiyi avtomobilə baxış zamanı isə 3 qram metamfetamin və 7 qram marixuana aşkar olunaraq götürülüb. Sosial şəbəkədə tanış olduğum İran vətəndaşı Sadiq adlı şəxslə tanış olduq. Bunu Teres WhatsApp vasitəsilə, narkotik vasitələri şəkillərlə əsasən götürür. Klientlərinə elə həmin götürdüyüm kimi də WhatsApp vasitəsilə dostum Emin ilə bərabər onun şəkillərini çəkib ona göndərdik. Emin də ki, aldığım puldan da, bu Sadiqdən aldığım puldan da müəyyən bir hissəsini Eminə vermişim. Nəsimi rayonunda keçirilən daha bir əməliyyat tədbiri zamanı Cəbrayıl rayon sakini Atakişi Məmmədov saxlanılıb. Onun üzərindən 5 qrama yaxın heroin, yaşadığı evdən isə əlavə 1 kilogram 88 qram heroin, 395 qram qurudulmuş marixuana, 269 qram metamfetamin və 1 ədəd elektron tərəzi aşkar edilib. Sosial şəbəkədən tanış olmuşuq, bir sifarlı şəxsdən İran vətəndaşı. O mənə elə bir Azərbaycan Respublikasının rayonlarından birini deyildi. Gedib oradan yol kənarlarından götürürdüm və gəlirdim yaşadığım kirayı götürdüyüm mənzilə. Orada mənə WhatsApp vasitəsilə yazırdı. Məsəl üçün, miqdar olaraq falan yerə bu qədər, falan yerə bu qədər, onun öz klientləri də gəlib götürürdü. Baş idarə əməkdaşları tərəfindən Nəsimi rayonunda keçirilən sonuncu tədbir zamanı isə paytaxt sakini Murad Axundov saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 4 qram heroin, idarə etdiyi avtomobildən isə 1 kilogram 20 qram heroin və 140 qramdan artıq metamfetamin aşkar olunaraq götürülüb. Sonuncu əməliyyatlar nəticəsində 15 kilograma yaxın narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Araşdırma zamanı müəyyən olunub ki, saxlanılan şəxslərin hər biri hələlik adı istintaqə məlum olmayan, müxtəlif İran vətəndaşlarının tapşırığı ilə qanunsuz yollarla Azərbaycan ərazisində keçirilən, küllü miqdarda narkotik vasitə və psixotrop maddəni Bakı şəhərində qəbul edərək gizlədiblər. Onlar narkotik vasitələri İran vətəndaşlarının deyəcəkləri adamlara satmalı və pulun bir hissəsini geri göndərməliymişlər. Faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, adları çəkilən şəxslərdən hər biri tutularaq istintaqa təqdim olunublar. Cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.